Şirvanda ərli arvad dəm qazından zəhərlənib, ər ölüb. Şirvanda dəm qazından zəhərlənmə hadisəsi şəhərin Mirzəyev 23 ünvanında yerləşən fərdi yaşayış evində baş verib. Məlumata görə Şirvan sakinləri olan ər və arvad 1978-ci il təvəllüdlü Asim Süleymanov və onun həyat yoldaşı 1983-cü il təvəllüdlü Süleymanova Zeynəb Akif qızı Şirvan şəhər mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə çatdırılıb. Asim Süleymanovun reanimasiyaya daxil olana qədər yolda keçindiyi qeyd edilir. Faktla bağlı araşdırma aparılır.